Lerik rayonundan şikayetlerin ardı arası kesilmir. Bura Lerik rayonunun Pilasora kent yoludur. Yol o derecede berbat vəziyyətdədir ki, sakinler rahatlıkla kende gidiş geliş edə bilmirlər. Rayon rehberliğinin de bu kendin berbat yollarından məlumatı var. Ama ne olsun, kent cemaatının vəziyyəti rayon rehberliğinin heç vecinə də deyil. Kent sakinleri məcbur olub özleri yolu təmir etmək qərarına gəliblər. Kadrlardan da görünür ki, sakinler özleri öz vəsaitleri hesabına kəndin yolunu təmir etməyə başlayıblar. Bu yolun şəxsi vəsait hesabına təmiri kənd axsaqqallarının təşəbbüsü ilə həyata keçirilir. Yaxşı olardı ki, ölkə başçısının etimad göstərib vəzifəyə təyin etdiyi icra hakimiyyətinin başçısı bu problemi agah təşkilatın hesabına aradan qaldırardı. Çox təəssüf, hələ ki sakinler özleri əziyyətlə də olsa yol problemlerini aradan qaldırmağa çalışırlar.